Həzrəti Əli Əleyhisselamı tanımaqdan ötürü bizə onun ləqəblərini deyiblər. Cəmiyyətdə bir kişini, bir insanı tanımaqdan ötürü bəzən də deyirlər ki, ona inanma, o cəmiyyətdə onu belə tanıyırlar, onun adı filandır. Əksinə, bir adamı tərifləməkdən ötürü deyirlər ki, həqiqətən o yaxşı kişidir. Hətta bizim aramızda onun adı filandır, bir yaxşı ad deyirlər. Düzdür ya, yox. Ləqəb veriblər cəmat arasında. Bəzi cəmiyyətdə də ad verməkdə ustadırlar. Daha üstən adamlara elə adlar verirlər ki, dəqiq də olur. Necə ki, bizim əziz Peyğəmbərimiz, Allahın salamı olsun ona və pak əhli beytinə, hələ Peyğəmbər seçilməmişdən qabaq onun məşhur ləqəblərindən biri nə olub? Əmin, əhsən. Əmin, əmanətdar, etibarlı, sözə, mala, cana, namusa ver bu kişiyə, narahat olma. Həzrəti Əli Əleyhissalamı da bizə Allah Taala Qur'an-ı Kərimdə Peyğəmbər və onun əhli beyti Allahın salamı olsun onlara kitablarda, hikmətli kəlamlarda bizə ləqəblərlə tanıtdırıblar. O ləqəblərin arasından mən birini danışacağam. Baxın, imamın ləqəblərindən bir neçəsini sayıram. İmamul müttəqin, təqvalların imamıdır. Yəsubuddin, bal arısı var ha, ana arı var ha, hamı onun başına yığışır ha. Əsas odur, o bir arılar öləndə bir şey deyil. Baş odur, imamın ləqəblərindən biri də odur. Dinin sütunu, imanın sütunu, Heydər, Allahın aslanı, Faruqul ümmə, ümmətin haqq və batıl arasında fərq qoyan, ayıran, Siddiqul Əkbər, ən böyük düz danışan, xanım Fatimə-i Zəhranın həyat yoldaşı. Nə qədər elçi gəldi. Peyğəmbər deyir, mən bu qıza ərə verim, mərəm, gələ Allah deyə kimə verim bunu mən. İki, cənnət cavanlarının ağası Həsən və Hüseynin atası. Nə qədər desin, imamın hətta kitablarda 590 ləqəb imam üçün sayıblar. O ləqəblərin arasında o cümlədən də biri ən məşhuru Əmir əl-Müminin, möminlərin ağası, rəhbəri və bugün danışacağım sizə Sabiq, əs-sabiqun, əs-sabiqun. Quran-ı Kərimdə bir məntiq var, qardaşlarım. Baxın, Quran bizə deyir ki, insanların arasında bir dəstə vardır, onlar öndədirlər, qabaqdadırlar. Vaqiyə surəsi, açın, oxuyun. Qiyamət günü üç dəstə olacaqsınız. Və kuntum əzvacən fəlafə. Üç dəstə sus. Qiyamətdə bax, burada əyləşənlər, mənə eşidənlər, bilsin, Qurandır, qiyamətdə üç dənə dəstə var. Bir, öndə gedənlər, birincilər. İki, sağ tərəf əhli, xoş olarını hanına. Üç, sol tərəf əhli, bədbəxt insanlar. Xoşbəxt insanlar sağ tərəfdə, bədbəxt insanlar sol tərəfdə. Quran ki, deyir, öndə gedənlər, Quran deyir ki, cəmiyyətdə yaxşı iş görənlər var, xeyir iş görənlər var, haqqı deyənlər var, pul xərcləyənlər var. Amma bəziləri birincidir. Kim haqqı deyər, onun birinci əli qalxır. Kim pul xərcləyər, birinci onun əli qalxır. Baxmır, o eləyəndən sonra desin ki, o elədi görə mən də eləyəm. Heç niyyət də pozdur onda. Allahı xatırləmir. Qur'an-ı Kerim tərifləyir. Həşr surəsi 10-cu ayə. Səbəqunə bil iman. Dualarda var. Allah bağışda xeyir, bərəkət olarsın istəyirik. Bizdən qabaq iman gətirənlər. Qur'an tərifləyir. Onlar ki, Peyğəmbərə birinci iman gətiriblər. Əqidəmiz budur. Peyğəmbərə birinci ilk iman gətirən kimdir? Həzrət Əli İslamdır. Hələ o birləri şək eləyəndə, iman gətirməyə qorxanda, məcidə gəlməyə, namaz qılmaya, mən gələrəm, başım ağrıyar, o kişi kesib qabağda canım verib bu yolda. Bəli, Peyğəmbər yığdı, Quranda ayə nazil oldu. Öz yaxınlarını qorxud, birinci ailədən başla. Peyğəmbər əmilərin yığdı, qohumların yığdı. Öz peyğəmbərin birinci onların arasında elan elədi və sonda dedi, sizin aranızdan kim mənə birinci iman gətirsə, rəhbər də kim olacaq? O olacaq. Bəli, bəli, bəli. Əhli sünnə alimlər də nəql eləyirlər ki, onların arasında peyğəmbərin əmilərindən də qabaq, qohumlarından da qabaq, birinci orada bir uşaq vardı, əli qalxdı, Həzrət Əl-İslamın, mən sənə birinci iman gətirirəm. Birinci iman gətirən kimdir? Həzrət Əli. Quran tərifləyir, baxın. Quran-ı Kerimdə Allah Teala Hədid surəsinin 10-cu ayəsində deyir ki, heç vaxt Allah qatında bir deyir, onlar ki, Məkkə fəth olmamışdan qabaq iman gətiriblər və Allah yolunda vuruşublar. Məkkə fəth olandan sonra Peyğəmbər qalib oldu, kababın ini hamısını inir, yığışır da, düzdür. Amma Məkkə fəth olmamış qorxu var idi axı. Hətta tarixdə var, bəziləri müsəlman olsalar da, Peyğəmbərlə oturub dursalar da, öz yaxalarının altında necə biri, məsələn, boyunbağı sep sallar. Burada bütü salıb gizlədirdilər ki, sabah birdən başlarına bir iş gəlsə, döyüşdə əsir düşsə, çünki mən sizinləyindim ha. Amma Quran deyir, Hədid surəsi.
Heç vaxt Allah qatında bildir olar ki, Məkkə fəth olmamış, hələ İslam zəif olanda iman gətirənləri incidirdilər, öldürüb şəhid edirdilər. Onlar ki, onda iman gətirdilər və qatələ, vuruşublar. Quran deyir, möminlər, fəstəbiqul xeyrat, xeyir işlərdə tələsin. Hədislərimizdə var, azan verirlər, istəyirsiniz imamın həmin yolunu gedəsiniz, kim azan verəndə birinci geçsə, dəstəmaz alıb namaza durursa, o birincilərdəndir. Kasıb kömək istəyəndə birinci əlini cib atanlar birincilərdəndir. Allah yolunda birinci vuruşanlar, canlı bu yolda verənlər birincilərdəndir. Vaqiyə surəsində Allah Taala onları tərifləyir. Ayə belədir. Əs-sabiqun əs-sabiqun, ulaikəl müqərrəbun. Sağ tərəf əhlindən də üstün. Baxmayaraq onlar xoşbəxtdirlər, yaxşıdırlar. Onlardan üstün kimdir? Öndə gedənlərdir. Allaha yaxın olanlar da ulaikəl müqərrəbun. Allaha ən yaxın kimlərdir? Öndə gedənlərdir. Birinci onlardır. İndi mən Həzrəti Əleyhissalamla bağlı bir neçəsini deyirəm. Peyğəmbər dediyim kimi, ilk cəmaata deyəndə mənə kim iman gətirər? Birinci iman gətirən kim olub? Həzrət Əli. Peyğəmbər üzüm tutub, dedi ki, bu kasıbı axşam çağı kim ev nə apara bilər? Ona yemək versin. Birinci cəmiyyətdən əli qalxan Həzrət Əli. Əmr ibn Əbdəbid Xəndəydən bu tərəfə tullanıb, mübarizəyə insanları tələb eləyəndə, müsəlmanları təhqir eləyəndə, üç dəfə Peyğəmbər cəmiyyətə üzün tutub, dedi ki, bir nəfər bunu sustursun. Həmin vaxtı üç dəfə də kimin əli qalxdı? Həzrət Əli. İndi bütün işlərdə Həzrət Əli, Qur'an-ı Kerimə əsasən, Qur'an deyir, birincilərdəndir. Bunu harda deyiblər? Peyğəmbər də deyib. İbn Abbas peyğəmbər sahabəsidir. Allahın salamı olsun ona və pak əhl-i beytinə. Peyğəmbərin dilindən buyurur ki: "Mən soruşdum. Əs-sabiqun əs-sabiqun ulaikəl muqarrabun fi cənnətin nəim." Vaqiyə surəsində Allah deyir ki, öndə gedənlər, Allaha ən yaxın olanlar cənnətdə, behişdə Allah müjdəri olardı. Onlar kimlərdir? Peyğəmbər buyurdu. Cəbrail mənə dedi. O Əli və onun şiyələridir. Onlardır ki, behişdə öndə gedənlər. O kəramətə xatir ki, Allah onlara bəxş etmişdir, Allahın da dərgahına yaxındılar. Həskani Hənəfi. Hər peyğəmbəri birinci ilk iman gətirənlər olublar. Birinci onun yanında olanlar olublar. Döyülüblər, vurulublar, şəhid olublar. Onların arasından peyğəmbər sayır bu ayənin təfsirində. Musa peyğəmbərə ilk iman gətirən Quranda olan Mümin Ali Firondur. Həbibi Nəccardır. Və Əli ibn Əbi Talibdir. Öndə gedənlər bu üç nəfərdir. Sonra dedi ki, mənim ümmətimin arasında olan bu Həzrət Əli-İslam onların ən üstünüdür. Musa peyğəmbərə də, İsa peyğəmbərə də birinci iman gətirənlərin ən üstünü də mənə iman gətirən Həzrət Əlidir. Yəni Həzrət Əli nəinki bu ümmətdə birincilər. Hətta Musa peyğəmbərin, İsa peyğəmbərin də ümmətin arasında birinci kimdir? Həzrət Əlidir. Onlardan üstündür. İbn Mordavey Əhl-i Sünnə alimidir bunu kitabında nəql edib. O cümlədən də kitablarda gəlmişdir. Xanım Xədicə, ilk iman gətirən qadın xanım Xədicədir. Möminlərin anası. Allahın salamı olsun ona. İslamda ilk olan şəhidlər Əmmarın anası və atası Yasir və Süməyyədir. Bəli. O cümlədən də sayıblar Əleyhisselamın həqiqi öndə gedənləri Salman, Əbu Zər, Miqdad, ilk azan verən nə gəlirdi yazıq? Qul idi, qulluqdan azad elədilər. Azan verməklə məşhurlaşdı. Amma böyük vəzifə verilmişdi ya ona. Bunun gücü nəyə çatırdı? Peyğəmbərdən sonra gördü, Əhl-i Beytin haqqı tapdalanır. Həzrəti Əli İslamı evdə əyləşdirirlər, qolunu bağlayırlar, qapısına hücum çəkirlər. Dedi, mən də azan vermərəm. Gəl azan ver filan kəssin. Dedi, yox. Azanı mən Peyğəmbərdən sonra haqq kimdir, haqq rəhbər kimdir, onun üçün azan verərəm. Vurdular, döydülər, sürgün edilər Bilalı. Bilal sürgündə ölüb, dünyasını dəyişib. Söhbətimi yekunlaşdırdım. Qardaşlar, gəlin bu günlərdə baxaq. Peyğəmbər onu Əhl-i Beyti buyurur. Əli və onun şiyələri. Allah bizi onlardan qərar versin. Bu günləri gəlin baxaq dünyaya. Fələstində qətliamdır. Beşikdə olan körpə uşaqları öldürürlər. Dünyaya bunu açıq-açıq göstərirlər. Da kimsə deyə bilməz ki, doğrudan xəbərim yoxdur. Yox. Bütün dünya göstərir, 40 mini keçib. 15 mini bunun körpə uşaqlardır. Fələstində Qəzzədə olan uşaqların əksəriyyəti ya atası, ya anası, bəziləri ikisini də əldən veriblər. Yetimlər nəsli böyüyür. İndi bu Fələstində, Fələstindən ilk kömək eləyən kimlər oldu?
Yenidir Əl-Eləsanın şiələri. Ayrı seçkili salmayın, ixtilaf eləməyin, sünni şiə yaratmayın ki, sünnilər bizim qardaşımızdır, əzizimizdir. Niyə ayrı seçkili sallam ki, mən? Şəxsən mənim deyirəm, mənim sünni dostlarım var, alimdirlər, tələbə yollaşlarım var, indi də qardaşlarımız var. Sünnilər bizim qardaşımızdır, bizim özümüzdəndir. Amma biz olduğunu danışırıq, bu faktdır. Bunu gərək gizlətməyək. Allaha savad cavab verərik, qardaşlarım. Fələstində də olan elə əhl-i sünnə qardaşlarımızı, orada olan əhl-i sünnə bazlarımızın namusunu qoruyan ilk kimdir o Əli şiələri? Kimdir bugün Livanda Hizbullah? Hamı dünya bilir bunları əhl-i beşir. Kimdir Yəməndəkilər Qədruxun bayramını dünyanın ən qanitsən Fironi diktatoru olan Amerikanın gəmisinin üzərində qeyd elədilər? Sən gəmini tutasan, İsrailin Amerikan gəmisini, gəmini əlində qənimət kimi keçirdəsən, onun üstündə bayram eləsən Qədruxun bayramı, bunu hansı ölkə bacarar? Bacarırsınız ərəblər, gəmini tutmayın. Günə Amerika əsgərini əsir tutun. Hünəriniz var? Yoxdur axı. Amma bu şiələrə nə dedilər? Möhürlə namaz qılmağa şər atdılar bizə, rafizi dedilər. Üzr istəyirəm, siğəni də ki, onun bir izahı var. Mütəni müvəqqəti nikahında izahı var. Ondan su istifadə edənlər də var, buradan deyirəm. Onu da bəhanə elədilər, bizə təhqir elədilər, namus söyüşü verdilər. Namazımıza lağlıq elədilər. Ziyarətə getməyimizə, Kərbəlayı da, ağlamağa da, sinə vurmağa da lağlıq elədilər. Nə oldu? Eybi yoxdur, siz sinə vurmayın, məhərrəmli gəlir qabağda. Siz mərsiyə deməyin, ehsan verməyin. Siz gedin Fələstini müdafiə edin. Şiyə böhtan atanlar. Hələ də oturublar, 21-ci əsrdə camata saqqal balaqdan danışırlar. Get Fələstini müdafiə eləyə. Niyə eləmirsən? Orada körpə uşaq var, ölür. Dünən baxdınız da, 8 aydan sonra uşaq arıqlamışdı, sümüy dəri ilə öldü. Yəni, Allaha bir cavab verməyəcək. Yalandan nə Quran oxuyursunuz? Quran-ı Kərimdə ayə var. Asın, Quran-ı Kərimdə Allah tələ buyurur ki, və idəli mağudəti su ilət, bir ey zəmbin qutilət. O zaman ki, körpə öldürülən uşaqlardan günahsız, hansı günaha görə öldürüldü? Ondan soruşacaq Allah, Quran ayəsidir. Körpəni yaşayır, körpədən danışırıq biz. Oxu bugün Quranı. Quran deyir ki, körpəni öldürmək olmaz. Öldürülən körpədən soruşacaq ki, onun günahı nə idi? Bir ey zəmbin qutilət. Hansı günaha görə o körpəni öldürdülər? Oxuysan bugün, və niyə körpəni müdafiə eləmişsən? Deməli, yalanla işsən. Kim müdafiə elədi? Əl-İslam şiələri. İşit Suriyada, İraqda qan tökdü. Kim onun qabağını aldı? Avropa qorxurdu ondan. Hərəmləri dağıdırdılar. Xanım Zeynəb salamlarının hərəmini dağıdırdılar. Bəli, Kərbəlaya gəlirdilər. O hərəmləri qoruyan, canını verən oğlanlar kim oldu? Şiələr. İnşallah bir gündə İmam Zaman əleyhissalam zuhur eləyəndə, gələndə onun çiyin-çiyinə ona dəstək verən əleyhissalamın həqiqi şiələr olacaq ki, Fələstində də, Qüdsdə də inşallah İmam Zaman ağlan bir yerdə namaz qılacaq inşallah. İnşallah.